keçirəm. Heyran xanım, bağışlayın məni. Mən burdan Aytən xanıma keçid eləyəcəm. Aytən Səfərova. Baxın, ginekoloji əməliyyatlar, tüp bəbək və süni mayalanma, bunlar elə bir şeydir ki, onlar o qədər də asan bir məsələ deyil. Bunu hamı bilsin. Bunu hamı bilsin ki, bu asan məsələ deyil. Bu, böyük pullar tələb edəndir. Bugün gəlin, öncə rolik izləyək Aytən xanım üçün. İzləyək. Qadınların sevdiyi mələk doktor minlərlə qadını qəbul etdi. 14 ildən sonra Səidəyə övlad bəxş edən qadın buradadır. O sizin Aytən Səfərovadır. Yüzlərlə ananın dərdinə əlac oldu. Bu işi biz sevərək eləyirik. Çünki bundan böyük xoşbəxtlik ola bilməz. Əllərindən öpürəm, sənə də təşəkkür edirəm. Xoş gedən xanıma da təşəkkür edirəm. Bu zəif və zərif bədəni ilə, bu incə əlləri ilə, minlərlə əməliyyatı həyata keçirtdi, minlərlə anaya övlad bəxş etdi. 35 yaşında bir xəstəmiz artıq övladını əlinə aldı. Həm həkim kimi, həm insan kimi siz həqiqətən də nömrə birsiniz. Ginekoloji problemi olan 67 nəfər əməliyyat olundu. İllər sonra ana olmaq, ay sizi belə görmək. Ay. 31 nəfər analıq sevincini yaşadı. İl, 20 il, 9 il, 8 il, 5 il, 25 il, 24 ildən sonra Aytən Səfərovanın rəhbərliyi etdiyi sonsuzluq mərkəzində 48 yaşında ana olacaqdır, əziz tamaşaçılar. Göz yaşlarımın sevinç göz yaşlarımın. Tüp bəbək süni mayalanmadı, ondan başqa doktor tanımadı. Neçə ilik duşağın olunurdu? 25 il. Əkiz hamiləri idi, bugün ultrason baxdı. Düz 27 ildən sonra Aytən xanımın müalicə etdiyi Tabirə xanım hamilədir. 15 ildən sonra əkiz övladları olacaq, qız və oğlan, maşallah. Üçümüz dünyaya gəlib, iki qızımız, iki oğlumuz olub. Siz bu qədər anaların ümid yerisiniz. Allah sizdən razı olsun. Baxın, deyin görüm, mən nə işləyim bunlarla, ha? Yüzlərlə insan bizim Ramazan aksiyasında Aytən Səfərovanın rəhbərliyi etdiyi ekip, komanda, Tərtərdə, Tovuzda, Ağdamda yüzlərlə insana təmənnasız müayinədən keçirtdi. Onlarla insan ginekoloji, ən ağır ginekoloji əməliyyatlarını elədi, hesabatını eşitdiniz. Gəlin bura Aytən xanım. 31 nəfər analıq sevincini, bəzilərinin uşaqları doğulub, bəzilərinin yox. Gəlin, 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 gəlin Aytən xanım. Valla bunlarla bir selfie çəkək də. Akşin, gəl bura. Akşin, gəl, kömək et mənə. Baxın, mən heç nə demirəm. Bu görüntü artıq onu göstərir ki, həqiqətən də nömrə birdir. Azərbaycanın nömrə bir doktoru Aytən Səfərova. Gəlin onu alqışlayaq. Ay, nə gəlirsiniz mərkəzimiz adından. Çox sağ olun. Əgər biz birilərinə kömək eləmişiksə, bu sizin sayənizdə olub. Doğrudan da
Biz sizin sayenizde binlerce insana doğrudan da ana etmişik. Mərkəzimizin böyüməsi, bu hala gəlməsi sizin sayənizdə olub. Sizə çox minnətdaram, bu verilişə də çox minnətdaram. Doğru yolu göstərsəniz, doğru yerə gedərsiniz. Siz də bunu edən siz olmuşsunuz. Yox, amma indi sizə bir şey deyim ki, hər doktorun da ürəyində o mərhəmət hissi yoxdur ki, axı, çünki doktorlar bura gələndə bir öhdəlik nə televiziyamız qoyub onların qarşısına, nə də biz. Onlar öz ürəyi ilə, öz istəyi ilə İstəyirlər kömək etmək. Yüzlərlə insanı pulsuz mayinə, ginekoloji əməliyyatlar. Haydi birdən self çəkəcək. Mənə ver, mənə ver. Axşin, bu görüntünü pozamam mən. Mən pozamam bu görüntünü. Baxın, həqiqətən də, yəni bu... Gülübirəm, sağ olun. Valla, mən bir şey deyim, mən sizə bircə şey deyim, həqiqətən də bugün mən xüsusilə də analarla, uşaqlarla bağlı mənim hisslərimi bilirsiniz. Mən bu tablonu görəndə sevindim, burada onlarla insan yoxdur, burada onlarla insan yoxdur. Amma var olun, mən bütün tamaşaçılar qarşısında siz yeganə doktorsunuz ki, Ayten Səfərova. Mən sizin qarşınızda baş əyirəm. Siz əsil anasınız, əsil qadınsınız. Ayten Səfərova təkcə bu insanlara yardım etmədi, onlara analıq sevincini yaşatmadı. Eyni zamanda bura yardım üçün gəlib başqa həkimlərə, əməliyyata göndərdiyimiz insanlara pullar verdi və cibindən çıxarıb maaşlarından verdilər. Gəlin. Alqışlayın bu qadın. O bir mələkdir. Mən hər zaman deyirəm, Ayten Səfərova həm insandır, həm peşəkar doktordur, həm də o mənim mələyimdir. Ay, çox sağ ol. O mənim mələyimdir. Çox sağ ol. Gəlin, indi bu sizlər, sizi yola salacağım. Yox, yola salmayacağım. Gəlin, mən bir sürpriz deyəcəm. Hamı mənə deyirdi ki, bir doktorun şikəst etdiyi deyəcəm, ad çəkmirəm yenə. Necə ki, Narınç xanım girdi, ad çəkmədim, orada da ad çəkməyəcəm. 16 ildən sonra ana olmayacaqsan, həkim deyir. Ayten Səfərova onu ana etdi, 300-ləri dünyaya gəldi. Səidə balaları ilə studiyadadır. Səidə balaları ilə... Oy! Anam! Anam, uşaqlardan biri yoxdur burada. Anam! Ay, o birisini də ver mənə. Ay, ver, qorxma, yıxmaram, əkiz uşaqlarsa anasıyam mən. Ay, mənə deyin görüm. Boynu, yardım edin, balamın boynu. Boynu. Nurla, sən deyilə bir tam peşəkarsan, ha? Deyin görüm, deyin görüm. Bu sevincin əvəzi varmı Elşən bəy? Hə, varmı Ayten xanım? Qarşınızda baş əyirəm mən. Onun üçün deyirəm ki, siz ona görə deyirəm. Səidə, yadındadır, gəlsin atası bura. Səidə gəldi, başqa bir yerlərdə başına çox müsibətlər gəlmişdi. Səidə gəldi, efirdə, mənim yanımda, qrim otağında ağladı. Mənə dedi ki, xoş gedəm xanım, mənim uşağım həkim dedi ki, olmayacaqdı. Məni dedi, başıma çox müsibətlər gətirdilər. Mən ona bircə kəlmə dedim. Səidə, sənin harada başına nə müsibət açıblar bilmirəm. O şəxslərin heç birinin adını çəkməyəcəm, o mövzuya dönməyəcəm. Amma sənə söz verirəm. Mən səni Ayten Səfərovanın yanına göndərəcəm. O ölkənin tək və yeganə tüp bəbəkdə doktorudur. O səni ana edəcək Allahın köməkliyi ilə. Dedim mi bu sözü? Gördünüz mü? Mən söz dedimsə inanıb deyirəm. Və Ayten Səfərova dedi ki, artıq uşaqlıq borusunu çıxartmışdılar onun. Gəl bura. Uşaqlıq borusu çıxarılmışdır. Səidənin sizə yazdığı mesajı oxumuşdunuz mənə. Səidə doğrudan da sadə bir süni mayalanma xəstəsi deyildi, özü də bilir. Və Səidənin əlbəttə ki, indi balalarının, inanın, mən ən az Səidə qədər sevincliyəm, inanın bizə. Səidə, cəmaat birini tapmır, Allah sənə üçün verir. Üçüncü uşaqanı, onu açıb ona bir. O mədədə, o mədədə, orada bir qaldılar.
O medyaya getdin, orada grip düşdü uşaq. Hə, küvəzdə grip oldu. Bunu alan uşaqlardan biri kömək etsin mənə. Aha. Gripdə düşdü, gripdən ayılda bilmədilər. Ay, üçüncü uşaq. Mənə bıçaq gətirin uşaqlar, aman Allahım. Bu mərkəzimiz.